Bəli, davam edirik. Siz Ölkə Xəbər İnformasiya proqramına baxırsınız və buraxılışımız başlayar başlamaz bir anons etdik. Kifayət qədər maraqlı və bir o qədər də qəribə hadisədən danışacağıq. Gəncədə yaşanıb mədə ağrısı şikayəti ilə həkimə müraciət edən şəhər sakini 42 yaşlı Afət Rəsulova 9 aylıq hamilə olduğunu öyrənib. Yanvarın 10-da Gəncə Regional Perinatal Mərkəzində həyata keçirilən qeysəriyyə əməliyyatı ilə qadının qız övladı dünyaya gəlib. Körpə 2 kilogram 900 gram çəkidə doğulub. Aile kurban baktı. 7-8 yıl sonsuzlukta muayene almıştır. Ama hamile kalmamıştır. Üstünden 18 yıl geçtikten sonra hamile kalmıştır. Özü de hastanın dediğine göre ümidim yok idi hamile kalmaya. Ona göre bu ümitsiz gelip hastaneye biz onu üstten bakanda muayene ettik de bildiği hamiledi. Stetoskopla kulak astı, ürek döngüsünü eşitti. Ultrases muayenesinden kesildi normal vaziyette, kafi vaziyette uşak. Cerrahi yoluna yaşını nəzərə alaraq, cerrahi yoluna uşağı çıxardıldı. Uşaq da yaxşıdır, anadır.